Ermənistanla iki tərəfli münasibətlərin pozulmasında Nikol Paşinyan məsuliyyət daşıyır. RTV-nin xəbərinə görə bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov yerli mətbuata müsahibəsində deyib. O adı çəkilən ölkənin hökumət rəhbəri ilə danışıqlarını xatırladıb. Bildirib ki, Paşinyan Rusiya ilə müttəfiqliyin davam etdirilməsinin, eləcə də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı və Avrasiya İqtisadi İttifaqı çərçivəsində fəaliyyətin Ermənistana gətirəcəyi faydanı anlayır. Rusiyalı nazir KTMT-nin öhdəliklərini yerinə yetirməməsi ilə bağlı ittihamların da əsassız olduğunu vurğulayıb. Qeyd edib ki, son dövrlər Ermənistanda Avropa İttifaqına meyillik ideyaları güclənib.